cemaat, mən danışım nəhayət. Bu məhəbbət aləmi çoxsuna vermiş qəmi. Mən də əzab çəkmişəm, çox istirab çəkmişəm. Kim gəlibdir xoşuma, nə iş gəlib başıma? Yaş dola dola gözlərə, danışmışam sizlərə. O vəfasızdan sonra düşməmək üçün zora. Sevməyəcəm söylədim, tənha ömür eylədim. Keçdi xeyli zamanlar, ötdü bir neçə anlar. Bir qız gördü gözlərim, yaddan çıxdı sözlərim. Bu qız əcəbdir əcəb, sevməni eləyir tələb. Dedim çatar köməkmə, təsəllidir ürəkmə. Düşdüm onun dalınca, ondan bir söz alınca. Lap ürəkim partladı, sanki bağım çatladı. Hər o dərsə gedəndə, getdim onunla mən də. Çox eylədim andaman, axırı ki bir zaman çıxardı dincə səsin, söylədi öz kəlməsin. Baxma mənim yaşıma, çox iş gəlib başıma. Xeyli ömür sürmüşəm, çox haksızlıq görmüşəm. İndisə bir insana, tanımadığın oğlana necə sevirəm söyleyeyim, mənə etibar eyleyim. Özüm fikirləşkinəm, məni başa düşkünəm. Söylədi öz sözlərim, süzdürərək gözlərim. Dedi bu qədər vəssalam, yoluna eylədi davam. Donub yerində qaldım, biraz xəyala daldım. Düşündüm ki düz deyir, çox ağıllı söz deyir. Daha dalınca getmeyim, çox onu incitmeyim. Haçansa öz qismətim, həbibi məhəbbətim. Çıxar mənim qabağıma, cavab verər sorağıma. Ondan sonra hər gecə bilmirdim yatım necə. O cananın xəyalı, onun hüsnü cəmalı gözümdeydi hər saat, məni qoymurdu rahat. Dözməyib bir gün səhər, durub ayağa bir səhər. Görüşünə getdim gənə, deyim vurğunam sənə. Gördüm gəlir uzaqdan, getdim əldən ayaqdan. Az qalmış idi çaşım, istədim yaxınlaşım. Yaxınlaşdı özü mənə, dedi belə bir söz mənə. Görürəm ki vurulmuşam, öz bir eşqə salmışam. Əl çəkmirsənsə məndən, şərtim bu cürdür səndən. Yalnız dost olaq gərək, belə edə biləm kömək. İstəyirsən hər denəm, düşün qarar verginəm. İstəmirsən əlvida, get kömək olsun quda. Ah nə idi əlacım, var idi ehtiyacım. Xeyli xəyal dolaşdım, axırda razılaşdım. Bu dostluq mehribanlıq məni dəyişdi bir anlıq. Sonralar həyatımı, qəmli əhvalatımı danışdım o canana, o da danışdı yana yana. Dedi sevgi məhəbbət verməyib mənə zillət. Sevib sevilmədim mən, eşq nədir bilmədim mən. Amma bəxti qarıyam, səndən də biçarıyam. Soruşdum dərdin nədir, bu cür cavab söylədi. And verirəm mən sənə, varsa hörmətin mənə. Məndən heç nə soruşma, daha bu haqda danışma. Son qoyaq bu söhbətə, salma məni zəhmətə. Bu sözləri eşitdim, mən elə bu cürdə etdim. Bu barədə bir dənə sual vermədim gənə. Hər gecə zəngləşirdik, darıxdıq görüşürdük. Ləzzətini həyatım, bu fani kainatım hiss edirdik, görürdük, gözəl ömür sürürdük. Gəldi elə bir məqam, değişdi hər şey tamam. Bir zaman akşam çağı, ürəyimə çəkdim dağı. Gördüm hər şeyin sonu, zəngi gəldi telefonum. Düşündüm cananımdı, həmən gözəl xanımdı. Dəstəyi tez götürdüm, birdən özümü itirdim. Səs özgənin səsiydi, onun rəfiqəsiydi. Görün nələr danışdı, yandı qəlbim alışdı. O sən sevən cananın, dərd bürümüşdü canım. Xəstə idi ürəyi, heç yox idi köməyi. Həkim qoyduğu müddət, dünən bitirdi əlbət. Gecə yatıbdır səhər, ayılmayıb mı
müxtəsər, amma səni çox sevirdi, öləcəyimi də bilirdi, apardı onu əcəl. Səni sevən o gözəl, artıq yoxdur həyatda, saxla sən bunu yadda. Əvvəlcə inanmadım, onu doğru sanmadım, sonra isə söylədi, sabah onun dəfnidir. Əgər gəlmək istəsən, düzünü bilmək istəsən, sabah iki zamanda, mən deyən bu məqamda, gələrsən bu ünvana, oradakı qəbristana. Sevgilin az kəfən ilə, köçəcək son mənzilə. Gecəni yata bilmədim, ah niyə mən ölmədim, o öldü getdi Allah, gözümdən itdi Allah. Səhər açılan zamanda, o qız deyən məkanda, aciz dayandım, gördüm sonra inandım. Cemaat ağlaşırdı, adamın ağlı çaşırdı, dəbim mərasimiydi, qədrə gedən kim idi, mənim ömrüm həyatım, canım mənəviyyatım, getdi məni də apardı, elə ki dəfin qutardı, dağılışdı getdi hamı, o insan izdihamı, tənha qaldım o yerdə, dəftə qəmdə kədərdə, qəlbi üstə diz çökü, qanlı göz yaşı tökü, vidalaşdım yarımla, gözəl vəfadarımla, ölüm amansız oldu, vaxtı zamansız oldu, əlimdən səni aldı, o günlər arda qaldı, hər an şadman idik, əcəb məhriban idik, bir vaxt əlimdən tutan, indi isə sakit yatan, ey gözəlim əlvida, yoxdur səndən səs səda, hər kimə olsa aşıq, biçarədir bu nami, alın yazsın əcürdü, yaşadı biraz da gördü, artır ürəkdə yaram, bu da mənim bir maceram.